Azərbaycan nüfuzlu beynəlxalq tədbirlərə ev sahibliyi etməklə və tərəfdaşı olduğu beynəlxalq təşkilatların fəaliyyətində aktivliyi və vermiş olduğu qərarlarla özünün yürütmüş olduğu uğurlu xarici siyasəti davam etdirir. Lakin bunu qəbul etməkdə çətinlik çəkən qərbdəki bir sıra dairələr əleyhimizə əsassız iddialar səsləndirməklə həm də dövlətimizin regionda yaratmış olduğu sabitliyi və yeni reallıqları həzm edə bilmədiklərini bir daha nümayiş etdirirlər. Bu məsələlərə Milli Məclisin ötən həftəki gündəliyində də münasibət bildirildi. Qanunverici orqanda həmçinin Ombudsmanın 2023-cü il üzrə məruzəsi də dinlənildi. Bütün bunlara parlament saatında nəzər salacaq. Hər vaxtınız xeyir. Milli Məclisin növbəti plenar iclasında spiker Sahibə Qafarova ölkəmizdə keçirilən mötəbər beynəlxalq tədbirlərin yüksək səviyyədə olmasına diqqəti cəlb etdi. 2024-2025-ci illər üçün Asiya Parlament Assambleyasına sədrlik Azərbaycan Respublikasına təhvil verilmişdir. Əlbəttə bu hadisə Azərbaycan Respublikasının prezidenti Möhtərəm cənab İlham Əliyevin həyata keçirdiyi xarici siyasət xəttinin növbəti uğuru kimi dəyərləndirilməlidir. Parlamentin spikeri keçən həftə həmçinin bir sıra mühüm ikitərəfli görüşlər də keçirdi. Türk dilli dövlətlər arasında əməkdaşlığın möhkəmləndirilməsi məsələsi Türkbanın komissiya iclasında müzakirə edildi. Azərbaycanın Asiya Parlament Assambleyasının plenar sessiyasına ev sahibliyi etməsi ölkəmizin artan nüfuzundan xəbər verir. Milli Məclisin sədri Sahibə Qafarova parlamentin plenar iclasında bu barədə danışdı. İclasda Avropa Parlamentinin heç bir hüquqi əsası olmadan Azərbaycan əleyhinə qətnamələr qəbul etməsi, Fransanın Ermənistanı silahlandırması kəskin pislənildi. Parlamentarilərin müzakirəsinə ümumilikdə 17 məsələ çıxarıldı. Bu il Azərbaycan Asiya Parlament Assambleyasına ev sahibliyi edir. Bu, ölkəmizin beynəlxalq aləmdə nüfuzunun daha bir göstəricisidir. Milli Məclisin plenar iclasında sədr Sahibə Qafarova 14-cü plenar sessiyanın bu yaxınlarda Bakıda keçirilməsinin ölkəmiz üçün əhəmiyyətindən danışdı. Hörmətli həmkarlar, bildiyiniz kimi fevralın 20-sindən 24-ünədək Milli Məclis Asiya Parlament Assambleyasının tədbirlərini ev sahibliyi etmişdir. Məlumat üçün bildirim ki, Asiya Parlament Assambleyası 2006-cı ildə yaradılmışdır və sıralarında 43 üzv parlamenti və 31 müşahidəçini birləşdirir. Assambleyanın icra şurasının iclasında və 14-cü plenar sessiyasında iştirak etmək üçün 26 ölkənin və 9 beynəlxalq təşkilatın 300 nəfər təmsilçisi, o cümlədən 9 nəfər parlament sədri və 5 nəfər sədr müavini Bakıya gəlmişdilər. Sessiyada Asiyada dayanıqlı inkişaf naminə regional əməkdaşlığın möhkəmləndirilməsi mövzunda müzakirələr aparılmışdır. Tədbirin sonunda isə Bakı bəyannaməsi qəbul edilmişdir. Hörmətli həmkarlar, təşkilatın 14-cü plenar sessiyasının ölkəmiz üçün ən mühüm yekunlarından biri bu olmuşdur ki, 2024-2025-ci illər üçün Asiya Parlament Assambleyasına sədrlik Azərbaycan Respublikasına təhvil verilmişdir. Əlbəttə bu hadisə Azərbaycan Respublikasının prezidenti Möhtərəm cənab İlham Əliyevin həyata keçirdiyi xarici siyasət xəttinin növbəti uğuru kimi dəyərləndirilməlidir. İclasda cari məsələlərin müzakirəsi zamanı regiondakı son vəziyyətdən danışıldı. Parlamentarilər bildirdi ki, Azərbaycan problemə son qoyub. Ancaq bəzi qüvvələr Ermənistanı sülhə yox, müharibəyə təhrik edir. Avropa Parlamenti heç bir hüquqi əsas olmadan Azərbaycan əleyhinə qətnamələr qəbul edirsə, bu erməni məsələsini gündəmdə saxlamağa hesablanıb. Qətnamədə Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə qarşı açıq hörmətsizlik nümayiş olunub. 2023-cü ildə həyata keçirdiyimiz lokal xarakterli antiterror tədbirləri ilə bağlı faktlar təhrif edilib, böhtan xarakterli və tamamilə əsassız müddəalar təkcə Avropa Parlamenti deyil, Avropa İttifaqının gələcək fəaliyyətinə dair əsaslı şübhələr yaradır. Avropa Parlamenti hesabat hazırlayıb və söhbət o hesabatdan gedir ki, əsl riyakarlıq nümunəsidir. Hətta orta məktəb şagirdinin belə yazdığı inşadan daha aşağı səviyyədədir. Erməni kimi canişini, işğalçını yenidən silahlandırmağı nəzərdə tutan absurd və rəzil cızmaqaradır. Son zamanlar Azərbaycan dünya səviyyəli mötəbər tədbirlərin keçirildiyi bir məkana çevrilmişdir. Ölkəmiz
qoşulmama hərəkatı kimi mötəbər tədbirə ev sahibliyi etmişdir. Asiya Parlament Asambleyası, COP29 sesiyası bunlar hamısı ölkəmizin nüfuzunun, beynəlxalq imicinin göstəricisidir. Məsələ, bəlkə də bunların nəticəsidir ki, bəzi elementlər Avropada güc mərkəzləri, Fransa, Benelüks ölkələri ölkəmizə qarşı məkirli planlarını artırmışlar. Ölkəmizə qarşı yönələn qərəzli çağırışlara qarşı Ombudsman tərəfindən də dərhal reaksiyalar verilir. Təkcə ötən il bu barədə 3 hesabat hazırlanaraq beynəlxalq təşkilatlara çatdırılıb. Ombudsmanın Milli Məclisə təqdim etdiyi illik məruzədə bu fikirlər əksini tapıb. Ombudsman tərəfindən müraciətlər yayımlanmış, eyni zamanda dəqiq mina xəritələrinin ölkəmizə dərhal təhvil verilməsi məqsədi ilə beynəlxalq qurumlar tərəfindən Ermənistan hakimiyyətinə təsir göstərilməsi tələbi ilə çağırışlar edilmişdir. Ombudsman tərəfindən davamlı olaraq beynəlxalq təşkilatların diqqətinə çatdırılan növbəti önəmli məsələ Ermənistanın işğalından azad edilmiş ərazilərdə aşkarlanan kütləvi məzarlıqlarda azərbaycanlılara məhsus insan qalıqlarının qeyri-insani şəkildə bastırılması və onlara işgəncə verilərək qətlə yetirilməsi kimi hallarla, həmçinin Ermənistanın soyqırımı siyasətini təsdiqləyən faktlarla bağlı olmuşdur. Ombudsmanın məruzəsi müzakirələrdən sonra qəbul edildi. Ümumilikdə iclasda 17 məsələ gündəlikdə idi. Onlardan biri də bələdiyyələrlə bağlı qanuna dəyişiklik oldu. Qanun layihəsinə görə əhalisinin sayı 3000 nəfərdən və ya ev təsərrüfatlarının sayı 1000 vahiddən az olan bələdiyyələr digər bələdiyyələrlə birləşdiriləcək. Abşeron rayonunun ərazi bölgüsündə də qismən dəyişiklik nəzərdə tutulur. Qaçqın və məcburi köçkünlər üçün olan Şəfəq yaşayış məntəqəsinə qəsəbə statusu veriləcək. Azərbaycanın dövlət müstəqilliyini tanıyan ilk ölkələrdən olan Bolqarıstanla qurulan diplomatik münasibətlər və tərəfdaşlıq 2015-ci ildə imzalanan sənədlə strateji xarakter aldı ki, bundan sonra bütün sahələr üzrə əməkdaşlıq daha da möhkəmləndirildi. Ötən həftə ölkəmizdə səfərdə olan Bolqarıstan Xalq Məclisinin sədri Rosen Dimitrov Jilyaskovun başçılığı etdiyi nümayəndə heyəti ilə Milli Məclisdə keçirilən görüşdə də hər iki ölkənin qanunverici orqanları arasındakı hazırki mövcud vəziyyət və gələcək perspektivlər müzakirə edildi. Azərbaycanın torpaqlarını azad etdikdən sonra təzyiqlə üzləşməsi ikili standartların bariz nümunəsidir. Aşpa kimi təşkilatların qərəzli mövqeyi Milli Məclisdə keçirilən görüşdə tənqid olunub. Spiker Sahibə Qafarovanın Bolqarıstan və Avstriya Parlament nümayəndə heyəti ilə görüşündə bir sıra məsələlərdən, o cümlədən Azərbaycanda keçiriləcək COP29-dan danışılıb. Azərbaycanla Bolqarıstan arasında iki tərəfli münasibətlərin inkişafında ali və yüksək səviyyəli qarşılıqlı səfərlərin müstəsna rolu var. Milli Məclisin sədri Sahibə Qafarova Bolqarıstan Xalq Məclisinin sədri Rosen Dimitrov Jilyaskovla görüşündə belə dedi. Bildirdi ki, Azərbaycan və Bolqarıstan dost və strateji tərəfdaş ölkələrdir və 2015-ci ildə imzalanan strateji tərəfdaşlıq haqqında birgə bəyannamə münasibətlərimizi keyfiyyətcə yeni mərhələyə qaldırıb. Keçən il Bolqarıstan Respublikasına rəsmi səfərini məmnuniyyətlə xatırlayan spiker Sahibə Qafarova ölkələrimiz arasındakı əlaqələrin inkişafında qanunverici orqanların müsbət rolunu vurgulayaraq bildirib ki, sədrlər, həmçinin dostluq qrupları səviyyəsində həyata keçirilən qarşılıqlı səfərlər onu deməyə əsas verir ki, bugün parlamentlərimiz arasında yaxşı əməkdaşlıq əlaqələri mövcuddur. Milli Məclisin sədri parlamentlərimiz arasında beynəlxalq parlament təşkilatları çərçivəsində əməkdaşlığın daha da inkişaf etdirilməsinin önəmini qeyd edərək, təəssüflə vurgulayıb ki, bir sıra parlament təşkilatları Azərbaycana qarşı ikili standartlar nümayiş etdirirlər. O, Avropa Şurası Parlament Asambleyasının Azərbaycan nümayəndə heyətinin etimadnaməsini ratifikasiya etməməsinin ikili standartlardan başqa bir şey olmadığını qeyd edib. Görüşdə qonağa regionda mövcud olan vəziyyət barədə də məlumat verən Milli Məclisin sədri xatırladıb ki, 2020-ci ildə 44 günlük vətən müharibəsi başa çatdıqdan sonra Azərbaycanın sülhün irəli aparılması üçün təşəbbüslərinə baxmayaraq, Ermənistanın siyasi və hərbi təxribatları son 3 ildə üzərinə götürdüyü öhdəliklərə əməl etməməsi, ərazilərimizdə yaradılmış qanunsuz separatçı rejimə davamlı dəstəyi ötən ilin sentyabrında Azərbaycanın antiterror tədbirləri həyata keçirməsinə səbəb oldu. Onun sözlərinə görə bu tədbirlər beynəlxalq hüquq normalarına tam uyğun olub və nəticədə Azərbaycan öz suverenliyini bərpa edib.
O diqqətə çatdırıb ki, Azərbaycan dəfələrlə bəyan edib ki, sülh sazişinin imzalanmasına heç bir maniyə yoxdur və ölkəmiz müsbət nəticə əldə etmək üçün səylərini davam etdirir. Bulqaristan Xalq Məclisinin sədri Rosen Jelyaskov da ölkələr və parlamentlər arası əlaqələrin yüksək səviyyədə olduğunu dedi. Azərbaycanın COP29-a ev sahibliyi etməsi Azərbaycanın ekologiya sahəsinə göstərdiyi xüsusi münasibətin təzahürü adlandırdı. Ölkəsinin tədbirin keçirilməsi ilə bağlı Azərbaycana hər cür dəstək göstərməyə hazır olduğunu bildirdi. Xalq Məclisinin sədri onu da diqqətə çatdırdı ki, Bolqarıstan Aşbada Azərbaycan nümayəndə heyətinin səlahiyyətlərinin yenidən ratifikasiya olunmasını dəstəkləyir. Keçən həftə Milli Məclisin sədri Sahibə Qafarova Avstriya-Cənubi Qafqaz Dostluq Qrupunun sədri Andreas Minichin başçılıq etdiyi nümayəndə heyəti ilə də görüşdü. İki tərəfli münasibətlərin inkişafında parlamentlər arası əlaqələrin roluna diqqət çəkən xanım sədr eyni zamanda Azərbaycanın regionda yaratmış olduğu reallıqlar, eləcə də Azərbaycanla Ermənistan arasında sülh prosesinin perspektivləri barədə də qonaqlara məlumat verdi. Onda qeyd edək ki, Avstriyalı nümayəndə heyəti Ağdam şəhərinə də səfər etdilər və burada aparılan bərpa quruculuq işləri ilə tanış olmaqla bərabər Qarabağın tarixinin hardan başlamasına da şahid oldular. Aşbanın qərəzli mövqeyi Avstriya-Cənubi Qafqaz Dostluq Qrupunun rəhbəri Andreas Minichin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşdə də tənqid olundu. Spiker Sahibə Qafarova atılan bu addımların ikili standartların daha bir nümunəsi olduğunu söylədi. Görüşdə Avstriya-Azərbaycan əlaqələrindən danışıldı. Münasibətlərin inkişafında qanunverici orqanlar arasında əməkdaşlığın önəmi diqqətə çatdırıldı. Andreas Minich ölkəmizə səfərlərinin məqsədi səfər çərçivəsində keçirilən görüşlər haqqında məlumat verdi. Bu görüşlərin parlamentlərarası əlaqələrin inkişafında oynadığı rol xüsusi vurğulandı. Milli Məclisin Avstriya ilə parlamentlərarası əlaqələr üzrə işçi qrupu üzvlərinin Avstriya Respublikası Milli Şurasının Avstriya-Cənubi Qafqaz Parlament qrupunun rəhbəri Andreas Minichin başçılıq etdiyi nümayəndə heyəti ilə görüş olub. Avstriya ilə parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri Milli Məclisin komitə sədri Tahir Mirkişli qonaqları salamlayaraq Azərbaycanla Avstriya arasındakı dostluq münasibətlərinin qədim tarixə malik olduğunu deyib. Avstriyanın Azərbaycanın müstəqilliyini tanıyan ilk ölkələrdən olduğunu qeyd dedi. Tahir Mirkişli qanunverici orqanlar arasında münasibətlərin genişlənməsində parlamentlər arası əlaqələr üzrə işçi qruplarının rolundan bəhs edib. Andreas Minich iqtisadi sahədə əlaqələrin genişləndirilməsi, yaşıl enerji, ətraf mühitin qorunması, logistika sahəsində əməkdaşlığın inkişafı ilə bağlı fikirlərini açıqlayıb. O, əlaqələrimizin daha da inkişaf etdirilməsi üçün geniş potensial imkanların mövcud olduğunu deyib. Avstriya nümayəndə heyətinin üzvləri işğaldan azad olunmuş Ağdam şəhərində olublar. Burada Ermənistanın işğal zamanı Azərbaycan ərazisində törətdiyi vandalizmi öz gözləri ilə görüblər. Səfər zamanı qonaqlar Ağdamda Pənahəli xanın imarət kompleksi, Cümə məscidi, Ağdam Dövlət Dram Teatrının qalıqları və şəhər işğaldan azad olunandan sonra Azərbaycan dövləti tərəfindən həyata keçirilən bərpa tikinti işləri ilə tanış olublar. Nümayəndə heyətinin üzvlərinə Ermənistanın müharibə cinayətləri, mədəni, tarixi, dini abidələri məhv etməsi, bu ərazilərə çoxlu sayda mina basdırması barədə ətraflı məlumat verilib. UNICEF BMT qurumları sırasında ölkəmizin sıx əməkdaşlıq etdiyi vacib institutlardan biridir ki, bu 30 illik fəaliyyət ərzində Azərbaycanın müxtəlif dövlət qurumları, eləcə də parlament arasında sözü gedən təşkilatla məsuldar əməkdaşlıq yaranıb ki, bütün bunlara Milli Məclisin sədri UNICEF-in Azərbaycandakı nümayəndəliyinin rəhbəri ilə keçirilən görüşdə də nəzər saldı. Onda qeyd edək ki, Sahibə Qafarova ötən həftə həmçinin Latviyanın ölkəmizdəki səfirini də qəbul etdi. Parlamentin sədri Sahibə Qafarova UNICEF-in Azərbaycandakı nümayəndəliyinin rəhbəri Saca Farruq Abdullahı da qəbul edib. Qonağı Azərbaycanda fəaliyyətə başlaması münasibəti ilə təbrik edən spiker Sahibə Qafarova inamını ifadə edib ki, onun UNICEF-in Azərbaycandakı nümayəndəsi kimi fəaliyyəti UNICEF ilə Azərbaycan arasında əməkdaşlığın möhkəmlənməsinə töhfə verəcək. Spiker Sahibə Qafarova Milli Məclisin qadın, ailə və uşaq məsələləri üzrə qanunvericilik sahəsində fəaliyyəti haqqında məlumat verib. Qeyd olunub ki, ailə
Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ilə Milli Məclisin Müvafiq Komitəsi arasında fəal əməkdaşlıq mövcuddur. Görüşdə bildirilib ki, Milli Məclisdə uşaqlarla bağlı 35 qanun qəbul edilib, 100-dən çox qanuna əlavə və dəyişikliklər olunub. UNICEF-in Azərbaycandakı nümayəndəliyinin rəhbəri Saca Farruq Abdullah bildirib ki, Azərbaycanda uşaq hüquqlarının qorunması istiqamətində mühüm nailiyyətlər əldə olunub. Bunlar davamlı inkişaf məqsədlərinə də uyğundur. Milli Məclisin sədri Sahibə Qafarova Latviya Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Edgar Skuyanı qəbul edib. Azərbaycan və Latviyanın dost və tərəfdaş ölkələr olduğunu vurğulayan spiker Sahibə Qafarova iki tərəfli münasibətlərimizin zəngin tarixə malik olduğunu qeyd edib. Vurğulanıb ki, qarşılıqlı təmaslar, ali və yüksək səviyyəli səfərlər ölkələrimiz arasında əməkdaşlığın genişlənməsinə töhfə verir. Söhbət zamanı parlamentlər arasında əlaqələrin daha da inkişafı ilə bağlı perspektivlərə dair fikir mübadiləsi aparılıb. Səfir Edgar Skuya ölkəmizdə gedən inkişaf prosesinin onda dərin təsirat yaratdığını söyləyib. Diplomat ölkəmizi BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası COP29-a ev sahibliyi etməsi üçün seçilməsi münasibəti ilə təbrik edib. Milli Məclisdə Türk Dövlətləri Parlament Assambleyasının Hüquq Məsələləri və Beynəlxalq Əlaqələr Komissiyasının Türkba üzv dövlətlərində elmi və texnoloji inkişafda parlamentlərin rolu və qanunvericilik dəstəyi mövzusuna həsr edilmiş 11-ci iclası keçirilib. İclası Milli Məclisin komitə sədri, Türkbanın Ətraf Mühit, Təbii Ehtiyatlar və Sağlamlığın Qorunması Komissiyasının sədri Əhliman Əmraslanov açaraq tədbir iştirakçılarını Milli Məclisin sədri Sahibə Qafarovanın adından salamlayıb və onlara uğurlar arzulayıb. Türkbanın yarandığı gündən türk dilli dövlətlər arasında əlaqələrin əməkdaşlığın möhkəmləndirilməsi, qanunvericiliklərin uyğunlaşdırılması ilə bağlı mühüm işlər görüldüyünü deyən Əhliman Əmraslanov iclasın mövzusunun aktuallığını və gündəlikdəki məsələlərin əhəmiyyətini vurğulayıb. Sonra Türkbanın Hüquq Məsələləri və Beynəlxalq Əlaqələr Komissiyasının sədri Osman Mestan, komissiyanın sədr müavini Abzal Kusman, komissiyanın üzvləri Cavanşir Feyziyev və Məlahət İbrahim qızı, Bibigül Jeksenbay, Nurciyet Kadırbekov, Filiz Kılıç və Türkbanın baş katibi Mehmet Süreyya Er salamlama nitqi ilə çıxış ediblər. Çıxışçılar Türkbaya üzv dövlətlər arasında müxtəlif istiqamətlərdə əlaqələrin inkişaf etdirilməsi, rəqəmsal texnologiyalar və informasiya təhlükəsizliyi, süni intellektin tətbiqi kimi sahələrdə əməkdaşlığın gücləndirilməsi, elmi və texnoloji inkişafda parlamentlərin rolu ilə bağlı fikirlərini bölüşüblər. İclasın mövzusuna dair hesabat məruzəsi dinlənildikdən sonra fərdi məlumatların mühafizəsi haqqında model qanun layihəsinə və digər məsələlərə baxılıb, müvafiq qərarlar qəbul edilib. Komissiyanın Türkbaya üzv dövlətlərində ombudsman təsisatları mövzusuna həsr edilən növbəti iclasının gələn il Qazaxıstanda keçirilməsi qərarı alınıb. Təhsil haqqında qanuna dəyişikliyə əsasən özəl təhsil müəssisələrində oxuyan sosial müdafiəyə xüsusi ehtiyacı olan şəxslərin təhsil haqqı dövlət büdcəsinin vəsaiti hesabına ödəniləcək. Həmin imtiyaz başqa hansı həssas kateqoriyadan olan şəxslərə aiddir? Bu haqda Parlamentin Elm Təhsil Komitəsinin növbəti iclasında aparılan müzakirələrdən öyrənəcəyik. Dövlət, bələdiyyə, özəl ali, orta ixtisas və peşə təhsili müəssisələrində ödənişli təhsil alan valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların, şəhid ailəsi üzvlərinin təhsil xərcləri dövlət tərəfindən qarşılanacaq. Yenilik təhsil haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Bu imtiyaz digər həssas kateqoriyadan olan şəxslərə də aiddir. Dövlət, bələdiyyə və özəl ali və orta ixtisas təhsili müəssisələrində təhsil alan Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş və Azərbaycan Respublikasının azadlığı, suverenliyi və ərazi bütövlüyü uğrunda həlak olan, hərbi əməliyyatla əlaqədar itkin düşən və məhkəmə tərəfindən ölmüş elan edilən vətəndaşların uşaqları. Bilirsiniz ki, bu da ilk dəfədir belə geniş bir əhatə dairəsi götürülür. Yəni burada bütün o döyüş zonalarında xəsarət almış, itkin düşmüş şəxslər, mülki vətəndaşlar da bu kateqoriya daxili, yəni onların övladları da artıq bu sosial müdafiə kateqoriyasına aid ediləcəkdir.
Həmçinin 20 yaşına çatmamış və orqanizmin funksiyalarının 81%-dən çox pozuntusuna görə əlilliyi müəyyən edilmiş valideynlərin övladlarının, eləcə də aylıq gəliri yaşayış minimumundan aşağı olan şəxslərin övladlarının təhsil xərcləri dövlət vəsaiti hesabına ödəniləcək. Komitə iclasında şəhid ailələrinə edilən güzəştlər, Çernobıl qəzasının ləğvində iştirak etmiş və həmin qəza nəticəsində zərər çəkmiş vətəndaşların statusu və sosial müdafiəsi haqqında, veteranlar, qaçqın və məcburi köçkünlərin statusu, valideyn himayəsinə məhrum olmuş uşaqların sosial müdafiəsi və şəhid adının əbədiləşdirilməsi haqqında qanun layihələrinə dəyişikliklər də müzakirə olundu. Qanun layihələri parlamentin plenar iclasına tövsiyə edildi. Belə hörmətli tamaşaçılar, bizə ayrılan vaxt ərzində Milli Məclisin ötən həftəki fəaliyyətinə nəzər saldıq. Növbəti verilişdə görüşənə dək sağ olun, salamat qalın.